Rusiyanın Ermənistanın davranışına təsir edə biləcəyini düşünürsünüzmü? Demək çətindir. Ermənistanda gözləntilər var idi ki, Rusiya Qarabağda müharibəyə müdaxilə edəcək. Bu baş vermədi. Çünki biz öz ərazimizdə döyüşürdük. Ermənistan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ilə bağlı öhdəliklərə dair manipulyasiya cəhdləri edirdi. Lakin təşkilatın mandatına üzv dövlətləri öz ərazilərində müdafiə etmək daxildir. Biz isə öz ərazimizdə döyüşürdük. Beləliklə, bu baş vermədi. Bununla yanaşı, bu hər kəsə məlumdur və biz 44 günlük müharibə zamanı bunu ictimai şəkildə dəfələrlə bəyan etdik ki, müntəzəm qaydada gündə bir neçə dəfə Rusiyadan təyyarələr vasitəsilə Ermənistana silah daşınırdı. Biz bütün marşrutları izləyirdik, Rostovdan və Mazdokdan silah daşınırdı. Biz Gürcüstanlı dostlarımızdan hava məkanını bağlamağı xahiş etdik və onlar bunu etdilər. Bundan əlavə biz Gürcüstanlı dostlarımızdan xahiş etdik ki, quru yolu vasitəsilə Rusiyadan, Gürcüstan ərazisindən silahların daşınmasının qarşısını alsınlar və onlar belə etdilər. Biz buna görə minnətdarıq. Biz bütün Xəzəryanı ölkələrə məktublar göndərdik ki, Rusiyadan Ermənistana silah daşıyan güc təyyarələrinə uçuş icazəsi verilməsin. Belə məktublar Qazaxıstan, Türkmənistan və İrana göndərildi. Təəssüf ki, bu təyyarələr həmin ölkələrin hava məkanından istifadə edərək Ermənistana daxil olurdular. Yəni, vəziyyət belə idi və biz 44 günlük müharibənin bu hissəsini gizlətməməliyik. Lakin Ermənistanın gözləntiləri daha yüksək idi. Onlar hesab edirdilər ki, Rusiya ordusu bura gələrək separatizmi müdafiə edəcək. Bu isə baş vermədi. Orada müəyyən məyusluq var idi. Ancaq işğal illər ərzində bizim Ermənistan hökuməti və diasporanın necə fəaliyyət göstərməsi ilə bağlı məlumatımız var idi. Onlar hesab edirlər ki, bütün dünyanın onlara borcu var və kimsə gəlib onları müdafiə edəcək, onların əvəzindən döyüşəcək, gəlib onlara pul verəcək, digər yardım edəcək. Bunlar isə oturacaqlar və bu şübhəli faciədən suyu istifadə edəcəklər. Hər bir xalqın özünün tarixində faciəvi məqamları olub. Bunların problemi isə ondan ibarətdir ki, onların ideologiyaları gələcəyə baxmaq əvəzinə şübhəli və qondarma tarixi faktlara əsaslanır. Nəzərə alsaq ki, Rusiya-Ukrayna müharibəsinin başlanmasından 2 həftə sonra 19 aprel tarixində baş nazir Paşinyan Rusiyaya rəsmi səfər edib. Bu iki ölkə arasında münasibətlərin əli olduğunu nümayiş etdirir. Biz isə qonşuluqda olan ölkələr arasında münasibətlərin hər zaman yaxşı olmasının tərəfdarıyıq. Və bu bizim sülh gündəliyimizin tərkib hissəsidir.